Hamıya salam. Bugün sizə sadə elektrik lampasından və onun istehsalı üçün neçə kimyəvi elementin lazım olduğundan danışmaq istəyirəm. Nümunə olaraq, Sovet dövründə istehsal olunmuş bir elektrik lampasını götürmüşəm. Bu lampanı etalon qəbul edə bilərik, çünki onun tərkibində olan bütün elementlər artıq məlumdur. Elektrik lampasının patronu heç olmasa bir dəfə də olsun bağlamamış insan ola bilməz. Lakin əminəm ki, çoxunuz lampanın aşağı hissəsinin nədən hazırlandığını bilmirsiniz. O, tərkibində sink olan dəmirdən, nadir hallarda isə alüminiumdan hazırlanır. Artıq biz bu iki elementin lampanın tərkibində olduğunu bilirik. Lampanın aşağı hissəsinə iki mis məftil lehimlənib. Lehimləyici komponent kimi qurğuşun qala yərintisi istifadə olunub. Belə də artıq elektrik lampasında istifadə olunan elementlərin sayı 5-ə çatdı. Keçiricilərin bir ayağında mis məftilə dəmir nikel ərintisindən qoruyucu lehimlənir. Onun diametri kiçik olur ki, lampa yananda, xarab olanda o ərisin və elektrik dövrəsini dayandırsın. Əks halda lampada elektrik qövsü yarana bilər ki, o da elektrodları yandıra və şüşəni əridib yanğına səbəb ola bilər. Davam edək. Qoruyucu platinit ərintisinə lehimlənir. Lakin platinit platindən yox, daha ucuz olan nikel və dəmir ilə əvəz edilir. Bu ərintinin genişlənmə əmsalı şüşəninki ilə eynidir. O, lampanın kolbasına girişi təmin etmək üçün lazımdır. Lampanın şüşəsi geniş yayılmış adi pəncərə şüşəsindən hazırlanır. O, silisium, kalsium, oksigen və natriumdan ibarətdir. Biz artıq 10 elementi bilirik. Lakin bu son deyil. Elektrik cərəyanı platinit keçiricidən sonra nazik volframlı nikel elektrodlarından keçir. Volfram ən yüksək ərimə temperaturuna malikdir və elə də baha deyil. Buna görə ondan məhz qızdırıcı element kimi istifadə edirlər. Volfram spiral düşməsin deyə onu tutan nazik molibden tutacaqlar da var. O, volframdan daha ucuz və o da davamlıdır. İndi isə artıq lampada olan 12 kimyəvi elementin varlığından xəbərdarıq. Lakin bu da son deyil. Volfram spiral yanmasın deyə lampada təzyiq aşağıdır. İnert atmosfer və optimal təzyiq yaratmaq üçün lampanın içi azot və ya argonla doldurulur. Beləliklə, ümumi nəticəyə gələk. Bir elektrik lampasının hazırlanması üçün kimyəvi elementlərin dövri sistem cədvəlində olan elementlərdən 14-ü lazımdır. Onlardan 7-si sərbəst halda olan metallar, ikisi qaz, qalanları isə birləşmə kimi şüşənin tərkibində olanlardır. Deməli, elektrik lampası sadə olmağına baxmayaraq, elə də sadə deyilmiş. Bu video Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində qalib olmuş Kimyafobiya ilə Mübarizə layihəsi çərçivəsində tərcümə edilib.